Yox, dəvət edim, elə onun iştirakı ilə də bir material verəcəm efirə. Salam Mahmud Əli bəy, xoş gördük sizi. Aleyküm selam. Ben de sizi hoş gördüm. Samimi kalbiden sevgi ve hürmet dolu selamlarımı takdim edeceğim. Aziz dinleyicilerimize ve uca ve büyük milletimize. Buyurun. Təşəkkürlər Mahmud Əli bəy, siz sözü sizə verməmişdən öncə icazə verin, mən Təbrizdən belə dostlarımız mənə müəyyən süjetlə çəkib atıblar. Onları mən təqdim edeyim. Siz də bəlkə səsini eşitmədiniz, amma Kanada'ya YouTube açsa da işlərsiniz. Cəmaat baxsın, onu tamaşa hesabımız onu baxsın, ondan sonra Hakmen. söhbətimizi davam edir. Olar mı? Buyurun ver, buyurun, buyurun. Deməli, əslən vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər, bilirsiniz ki, dünən Təbrizdə şəhid Əmaninin vəfatının il dönümü qeyd olunub və Təbrizdə müəyyən çox ciddi qarşıdurmalar və hadisələr olub. İndi həmin hadisələrdən çəkilmiş müəyyən kiçik süjetləri mən sizə təqdim edəcəm və söhbətimizi davam etdirəcəyik. Bunu dəfələr edəm eləmişəm, bir sənədə dəst vermək və dəst təhvil vermək unvanında deyirəm. Dünyada əgər müstəqillik, əgər fincanız, əgər gələcəyə özgürlüyə təslim tutunur, biz o təslim tuta bilir. Kimsə də bunu qabağına ala bilir. Allah rəhmət eləsin. Allah vətənin igid oğulları budur. Bu kadrları mənə Təbrizdən bir dostumuz atıb. Deyəsən, Kərbəlada dedi ya İraqda və Təbrizdə olan hadisələr belə bir qarma qarışıqlığını mən düz başa düşə bilmədim ki, bu Təbrizdə olub bu hadisələr yoxsa Kərbəlada.